Təəssüflər doğurur ki, bizlər maddi tərəfi daha çox tutmuşuq və mənəvi tərəf bizim nəzərimizdən kənarda qalıb. Əhəmiyyətsiz. Əhəmiyyətsiz kimi baxmışıq. Hətta elmdən danışaq, günümüzdə ən aktual mövzu elm mövzusudur. Hər bir şeyin haqq olmağını da elmlə ispat edirik. Bir insanın səviyyəsini də onun elmi ilə ölçürük. İctimai statusu da bunun elmli olub, alim olub, hansısa elmi bir quruma mənsub olub olmaması ilə ölçürük. Hətta diplomla. Yəni bu da yenə də elmi bir təsdiq adını, elmi bir imzadır. Deməli elm. Hətta o elmi yanaşmadan biz baxanda, ümumiyyətlə elm nədir, baxıb görürük ki, elmin yanaşmasında da yenə də insanın sırf maddi bir varlıq kimi görürlər və maddi ehtiyacları ödənilsin. Yəni elm əslində insanın maddi təminatını yüksək səviyyədə dəyərləndirmək üçün mövcud olan bir sistemdir. Və insanı bu sırf maddi gördüyünə görə bütün gücünü qoyub ki, maddi tərəqqiyə doğru aparsın. Günümüzdə tərəqqiyə baxaq. Daha çox hansı sferadadır? Daha çox yox, mən deyərdim, bütünlüklə bu maddi tərəfdə, texniki tərəfdə, ictimai rifah, fərdi rifah, insanın daha yaxşı yaşaması, daha yaxşı maddi yaşaması, bütün gücü qoyub buna. Bütün sistem, dünyəvi sistem, hamısı bunun üzərində qurulub, nəticədə insan maddi tərəfdə inkişaf eləyib. Yaxşı, axı biz sırf maddi bir varlıq deyilik, bizim mənəvi tərəfimiz də var. İndi gəlin baxaq görək, mənəvi tərəfdə ehtiyaclarımız ödənilirmi? Ümumiyyətlə, çox belə dəhşətli bir haldır ki, mənəvi ehtiyac sözü bir çox sferalarda gündəmə gətirilmir. Ümumiyyətlə, danışsan adama gülürlər ki, yəni mənəvi ehtiyacdan danışmağın yeri yoxdur. Bu sanki elə bil ki, orta əsrlərə aid olan, ibtidai icma quruluşuna aid olan bir ehtiyaclardır. O vaxtda insan zəif idi, aciz idi, güc-qüvvəti yox idi, böyük, belə deyim də, sistemləri yox idi ki, bunu qorusun təbiət hadisələrinə və ilaxır. Ona görə bu ehtiyacları gündəmə gətirirdi. Ona görə onun daxilində fövqəl təbii qüvvələrə bir meyil və ilaxır mövzular onun içində yaranırdı. Ancaq günümüzdə insan inkişaf eləyib, artıq aya uçuruq, planetləri bizlər kəşf eləyirik. Ona görə də bizə artıq bu mövzuları qabartmağın yeri yoxdur. Və mənəvi və əxlaqi mövzular əslində bunlar hamısı bir rudimentdir, ictimai bir qüdrətini itirmiş bir anlayışdır. Əvvəl aktual idi, indi aktual deyil. Appendisit kimi kəsib tullasan da insan orqanizmində böyük bir fəsada gətirib çıxarmayacaq. Bir çox insanlar bu cür yanaşır. Nəticədə bizlər nə görürük? Nəticədə görürük ki, insan böyük mənəvi böhrandan çıxa bilmir. Psixoloji problemlərini yığıb yığışdıra bilmir. Bizlər görürük ki, ailələr dağılır. Övlad tərbiyəsində nə qədər problemlərlə bizlər qarşılaşırıq. Kriminal sfera gün-gündən inkişaf edir. Qadın haqları, uşaqlara təcavüz, bu hallar baş alıb gedir. Bu hamısı statistik məlumatlardır, özümüzdən bu fikirləri demirik. Nəinki, belə deyim də, bizim əhatəmizdə olan ölkələrdə, bu dünya səviyyəsində, məxsusən də maddi texnoloji inkişafa daha çox önəm verən ölkələrdə mənəvi ehtiyacları, mənəvi tələbatı göz ardı edən ölkələrdə biz bunu tendensiyanı görürük. Burada maraqlı bir sual yaranır. Əgər insan doğrudan sırf maddi bir varlıqdırsa, bunların da irəli sürdüyü maddi nəzəriyyələr insanı xoşbəxtliyə, səadətə çatdıran bir sistemdirsə, nəyə görə bu problemlərlə məhz onların özləri qarşılaşır? Nəyə görə ictimaiyyətdə bu problemlərin və fitnə fəsadının qabağını ala bilmirlər? Deməli, burada nəzərdən qaçırtdıqları və öz İdeoloji məktəblərində, fəlsəfələrində qeydə almadıqları bir məqam var, mühüm bir məqam var. Onu ora daxil eləməyiblər. O da qayıdır insana baxışdan. Yəni, ilk məsələ insana baxışları bunların yanlış olub. İnsan mənəvi və maddi hissələrdən təşkil tapmış bir, belə deyim, böyük bir kainatdır. Ona görə bunun üzərində sırf maddi qanunlar qururlar, o da öz effektini göstərmir və nəticə də vermir. Mənəvi tərəflər geri qalıb, ən fundamental insanın mənəvi tələblərini mən bir neçə hissədə bölərdim. Onlardan biri səadət tələbidir. Burada bir dərk var, sonra o dərk əsasında rəftar etmək də var. Deməli, birinci səadət tələbidir. Yəni, hamı istəyir səadətli olsun, hamı istəyir xoş.